Roza Zərgərli ilə bağlı bir xəbər var. Roza Zərgərli akademiyada dərs deməyə başlayır, artıq başlayıb. Doğrudan da, amma çox qəribədir ki, Roza Zərgərlinin xəbərini qoyublar, amma bir maraqlı bir şəklin qoyublar, belə göbəyi falanı çöldədir. Amma indi Roza Zərgərlinin də bəlli yaşı var. Təbii ki, onun da hansısa bir ali məktəbdə, hansısa bir akademiyada dərs demək vaxtıdır, zamanıdır deyərdim. Bəli, Roza Zərgərli Bakı Xoreografiya Akademiyasında pedaqoji fəaliyyətə başladığını artıq bildirib. O, İncəsənət Fakültəsində dərs deyir. Müğənninə Azərbaycan teatr tarixi, dünya teatr tarixi, dram nəzəriyyəsi kimi fənləri tədris edir və 2016-cı ildə həmin akademiyanın doktor antıdır. Məsələn, mən bunu bilmirdim. Mən düşünürdüm ki, Roza ancaq elə oxuyur səhnədə, nə bilim, harada, amma məsəl üçün bunu bildim, dedim, doğrudan da bizim müğənnilərimiz də inkişaf edir. Biz sadəcə onlara görmək istəyəndə səhnədə görürük. Həm bu səhnədə oxuyur, nə bilim, göbəyi görünür, bunun, nə bilim, sinəsi görünür, bunun arxası görünür, popu görünür, harası görünür, yəni belə də yekə görünür, nə bilim, saçı görünür, üzündə makyajına diqqət edək ya diqqət etmək, həmişə belə olubdu. Amma demə, bizim Roza Zərgərli, bəli, 2016-cı ildə həmin akademiyanın doktorantudur. Məlumata görə o fəlsəfə doktoru proqramı üzrə müstəqillik dövrü Azərbaycan teatrında Türk dili xalqlar dramaturgiyasının səhnə təcəssümü adlı dissertasiya üzərində çalışır və müdafiə ərəfəsindədir. Hörmətli digər müğənnilər, həyatınızı qoymuşsunuz pulun üstündə toylarda. Qalma-qal, ona deyirsiniz, mikrofonun səsini aldı, buna deyirsiniz, mikrofonun səsini aldı, ona deyirsiniz, mənim toy müəllimdən filan kəs aldı. Əzizlərim, baxın, inkişaf budur. Roza Zərgərli artıq doktorantdır və yenə də nələrsə gözləmək lazımdır ondan və gözləyirik. Siz də inkişaf edin, inkişafa doğru gedin, təhsil alın, siz də müdafiə edin.